Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri biz sizə Xırdalan şəhərində əla bir yerində, 5 nömrəli məktəbin tam yaxınlığında, deməli, sot yarımın içində 2 mərtəbəli, 3 otaqlı həyət evimizi çəkib təqdim edirəm. Bax, həyət evimiz şəxsi tikilidir, qoşa daşla inşa olunub, öz üçün tikilidir. Sadəcə olaraq az müddətdə burada yaşayış olur bu evdə. Bax, bura hol hissəsidir, ikinci mərtəbənin. Deməli, birinci, ikinci mərtəbənin arası monolit betondur. Buradan pləkanla çıxdıq. Bura ikinci mərtəbədəyik. Çəkilişi burada edirik. Gəlin, bax, buradan başla. Burada da yəni, rahat böyük bir holu var. Şifaner, zat, hər bir şey. Qardırob üçün yığmaq olar burada. Bura bir otaqdır, yataq otağıdır. Bir dənə çək qardaş. Qoşa daşla inşa olunub, şəxsi tikili. Hal-hazırda sahibinə təcili pul lazım olduğunu görə çox münasib bir qiymətə satılır. Münasib bir qiymətə. Burada bir uşaqlar üçün yataq otağıdır. Burada üçüncü böyüklər üçün yataq otağı. Yəni burada 3 yataq otağıdır. 3 yataq otağı. Burada da mətbəxdir. Mətbəx hissəsi buradadır. Buranı da zal kimi istifadə eləmək olar da. Yəqin ki, buranı da, bu hissəni də, qardaş, zal kimi buranı da istifadə eləmək olar. Gəl düşək aşağı. Gəl qardaş. Aşağı gəl düşək. Deməli, həyətini də çəkib təqdim edəcəm. Böyük bir həyəti var, maşın girir. Evin altı qarajdır. Evin altı qarajdır. Bax, bura, burada sanitar qovşağı bu hissədədir. Giriş qapısı, gəl var. Baba, bura onun sanitar qovşağıdır bu hissə. Bu hissə sanitar qovşağı. Bura birinci mərtəbəsidir. Belə bir yeri var. Ayrı-ayrılığındadır da burada. Bəli, burada ayrı-ayrılığındadır. Gəl burada, zəhmət olmasa bir dənə qardaş, gəl bura. Burada qaraj hissəsidir. İşıqları yanmır. Yəni, belə ancaq çəkib göstərə bilərəm. Çöldən də çəkib göstərdim. Bura qaraj, maşını saldım bura. Qaraj hissəsidir. Gəl. Qardaş, elə balaca çəkdin gəl. Ora qaranlıqdır. Gəl çöldən göstərəcəm. Burada onun həyət hissəsidir. Bax, belə bir geniş həyət hissəsidir. Sadəcə olaraq evdə yaşayış olmadığına görə ev həyəti biraz baxımsızdır. Yəni, qiyməti də çox əla bir qiymətdir. Mən sizə açıqlayacağam qiymətin sonunda. Bax, bura onun həyətidir. Bir sot yarımda onun yerləşir ev. Bir dənə buranın darvazanı çək, bax, burada. Bax, giriş qapısı buradandır. Bax, bura onun qaraj hissəsidir. Bax, bura qaraj hissəsidir. Qaraj hissəsidir. Giriş qapısıdır, bax, buradan. Maşınla gəldin, girdin. Rahat. Qaraja da girə bilərsən, burada da saxlaya bilərsən. Qiymət. Qiymət 65 min manata. 65 min manata bu evə sahib ola bilərsiniz. Razılaşmağa görə gələrsiniz, mən özüm sahibinlə danışaram, endirim eləyərim. Sağ olun, minnətdarım. Əlavə kimin nə sualı olsa bu ev barədə bizim əlaqə nömrəmiz olacaq səhifədə, bizlə əlaqə saxlasın. Çox sağ olun.